Salam əziz dostlar, futbolla bağlı maraqlı bir məlumatı sizinlə bölüşmək istəyirəm. Daha dəqiq ifadə etsək, futbol biznes mövzusu ilə bağlı. Deməli, Beynəlxalq İdman Araşdırmaları Mərkəzi son 10 ildə klubları transferlərdən ən çox gəlir əldə edən ölkələrin adlarını açıqlayıb. Araşdırma 2014-2023-cü illəri əhatə edib. Məlum olub ki, 10 il ərzində oyuncu satışlarından ən çox qazanç götürən 20 ölkə klublarının ümumi gəliri 70 milyard avroya yaxın olub. Birinci yerdə isə İngiltərə klubları qərarlaşıb. Reporta istinadən həmin araşdırmanı ardıcılıqla sizə təqdim edirəm. 1. İngiltərə 13 milyard 879 milyon avro. 2. İtaliya 9 milyard 866 milyon avro. 3. Fransa 8 milyard 72 milyon avro. 4. İspanya 7 milyard 738 milyon avro. 5. Almanya 7 milyard 6 milyon avro. 6. Portugaliya 3 milyard 923 milyon avro. 7. Brazilya 2 milyard 927 milyon avro. 8. Niderland 2 milyard 769 milyon avro. Belçika 2 milyard 88 milyon avro. 10. Argentina 1 milyard 883 milyon avro. 11. Rusya 1 milyard 217 milyon avro. 12. Türkiye 1 milyard 66 milyon avro. 13. Meksika 988 milyon. 14. Avustriya 860 milyon. 15. Çin 803 milyon. 16. Danimarka 785 milyon. 17. İsveçrə 691 milyon. 18. Ukrayna 671 milyon. 19. Xorvatiya 656 milyon. 20. Amerika 507 milyon. Təsəvvür edin, adını çəkdiyim dövlətlərin bəzilərinin 10 il ərzində təkcə futbolçu satışından əldə etdikləri gəlir dünyanın bir çox ölkəsinin illik büdcəsindən çoxdur. Deməli, bir daha aydın olur ki, futbol təkcə oyun deyil, həm də böyük biznesdir.